Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakıda qanunsuz piket keçirilməsinin qarşısı alınacaq. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeyni Hüseynov deyib. Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Xalq Cəbhəsi Partiyasının icra hakimiyyətinin önündə piket keçirilməsini məqsədə uyğun hesab etməyib. Buna baxmayaraq, həmin partiyanın bir qrup üzvü piketin keçiriləcəyi haqda sosial şəbəkələrdə məlumat paylaşırlar. Piket üçün nəzərdə tutulan yer təhsil müəssisələrinin yerləşdiyi, nəqliyyatın intensiv hərəkət etdiyi və insan sıxlığının yüksək olduğu ərazi olduğundan orada aksiya keçirilə bilməz. Ona görə də 2019-cu ildə qeydə alınmış analoji negativ halın təkrarlanmasına imkan verilməyəcək. Cəhd ediləcəyi təqdirdə isə qarşısı alınacaq. Xatırladaq ki, qanunvericilikdə icazə verilməyən yerlərdə kütləvi tədbirlərin keçirilməsinə görə təşkilatçılar məsuliyyət daşıyırlar deyə Daxili İşlər Nazirliyinin rəsmisi bildirib. 12 oktyabr 2022-ci il tarixdə Beynəlxalq Ədalət Məhkəməsi Ermənistan tərəfindən 16 sentyabr 2022-ci il tarixdə təqdim olunan yeni halların 7 dekabr 2021-ci il tarixli qərarda göstərilən tədbirləri dəyişmək üçün yetərli olmadığını bəyan edərək Azərbaycana qarşı verilmiş vəsadəti rədd edib. Bu qərar hər bir saxlanılan ermənilərə məhkəmənin əvvəlki qərarına tam uyğun olaraq münasibət göstərilməsi, eləcə də saxlanılan şəxslərlə insani və ayrı-seçkilik olmadan rəftar edilməsi barədə Azərbaycanın beynəlxalq və milli öhdəliklərinə uyğundur. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda bildirilib. Qeyd olunub ki, bununla belə Azərbaycan Respublikası Baş Prokurorluğu tərəfindən 17 sentyabr və 2 oktyabr 2022-ci il tarixində elan edildiyi kimi sosial şəbəkələrdə anonim şəkildə yayılan Azərbaycan hərbçilərinin qanunsuz hərəkətləri kimi iddia edilən video görüntülərlə bağlı hazırda ətraflı təhqiqat aparılır. Əvvəlki dövrdə yayılan və təsdiqini tapmış bəzi video görüntülərlə bağlı cinayət işləri açılaraq təqsirkar şəxslərin məsuliyyətə cəlb edilməsi təmin edilib. Bunun əksinə Ermənistan Azərbaycan hərbçilərinə və mülki şəxslərə qarşı bu günə də törədilmiş çoxsaylı hərbi cinayətlərə və digər qanunsuz əməllərə görə, o cümlədən üçtərəfli bəyanatın imzalanmasından sonra Azərbaycanda 1400-dən artıq yeni minaların yerləşdirilməsində, həmçinin bu günlərdə ikinci il dönümü anılan Gəncə kimi mülki əhalinin sıx yaşadığı şəhərə 44 günlük müharibə ərzində amansız raket zərbələrinin endirilməsində təqsirkar şəxsləri məsuliyyətə cəlb etmək üçün heç bir addım atmayıb. Həm Azərbaycan, həm də beynəlxalq müşahidəçilər, o cümlədən Avropa Şurasının xüsusi məruzəçisi və Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi dəfələrlə Ermənistanın hərbi qulluqçular tərəfindən hərbi cinayətlərin törədilməsinə işarə edən və sosial şəbəkələrdə geniş yayılmış video görüntüləri araşdırmağa və təqsirkar şəxsləri məsuliyyətə cəlb etməyə çağırıb. Beynəlxalq ictimaiyyət bu əməllərə görə Ermənistanı məsuliyyətə cəlb etməyə çağırıb. Azərbaycan davam edən sülh prosesinə və danışıqlara, habelə beynəlxalq hüquq çərçivəsində bütün insanların hüquqlarının qorunmasına sadiq qalır deyə Xarici İşlər Nazirliyindən bildirilib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Azərbaycana səfəri çərçivəsində Ədalət və İnkişaf Partiyası sədrinin müavini Binəli Yıldırımın olduğu avtomobil Cəbrayıldan qayıdarkən qəzaya uğrayıb. Türkiyə mətbuatında Yıldırımın qəzaya uğradı avtomobilinin fotoları yayılıb. Binəli Yıldırımdan əlavə, millət vəkili Şamil Ayrım və mühafizəçi Oğuzhan Dəmirçi mərkəzi klinik xəstəxanaya yerləşdiriliblər. Son məlumatlara görə onların vəziyyətləri qənaət bəxşdir. Həyatları üçün hər hansı bir təhlükə yoxdur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mərkəzi klinik xəstəxanasına gələrək Ədalət və İnkişaf Partiyası sədrinin müavini Binəli Yıldırıma, millət vəkili Şamil Ayrım və mühafizəçi Oğuzhan Dəmirçiyə baş çəkib. Dövlət başçısı xəsarət alanlarla söhbət edib və onların tezliklə sağalmalarını arzulayıb. Qeyd edək ki, Türkiyə qəza keçirənlər üçün Azərbaycana ambulans təyyarə göndərib və onlar Türkiyəyə yola düşüblər. Yaxın günlərdə Qafanda İranın baş konsulluğunun açılış mərasimi keçiriləcək. Bu barədə Hraparak nəşri məlumat yayıb. Nəşr bildirir ki, Ermənistan və İranın xarici işlər nazirləri mərasimdə iştirak edəcəklər. Hazırda isə ərazidə hazırlıq işləri həyata keçirilir. Rəcəb Tayyib Ərdoğan Şuşada konsulluq açılacağını bildirib. Biz də Şuşada konsulluq açırıq deyə Türkiyə Prezidenti jurnalistlərə açıqlamasında deyib.
Rusiyanın dövlət tərəfindən maliyyələşən Pervi kanalında Azərbaycana qarşı növbəti təxribat törədilib. Təxribat kanalda müntəzəm olaraq efirə gedən Başaya İqra adlı verilişin sonuncu buraxılışında baş verib. Belə ki, Avropa İttifaqının Ermənistana missiya göndərməsi ilə bağlı efirdə gedən müzakirələr zamanı monitorda Qondarma Dağlıq Qarabağ Respublikasının xəritəsi nümayiş olunub. Ermənipərəst ekspertlər Natalia Naroçnitsaya və Andranik Migranyanın iştirakı ilə baş tutan müzakirələr zamanı həmçinin Azərbaycanın ərazi bütövlüyü əleyhinə çağırış və bəyanatlar səsləndirilib. Qeyd edək ki, bu Rusiyanın dövlət kanallarında Azərbaycana qarşı ilk belə hal deyil. Ermənistanın Cermuk istiqamətində xidmət edən yüksək rütbəli hərbçilərdən biri diqqət çəkən etiraflarla çıxış edib. Qara Pantera adlandırılan dəstənin komandiri Serob Qasparyan Ermənistanın Hraparak qəzetinə açıqlamasında bildirib ki, Azərbaycan ordusu artıq öz ərazisində yerləşən yüksəkliklərdə mövqelərini möhkəmləndirib. Onlar çox ağır tikinti işləri aparıb, yeni yollar çəkiblər. Cermuk ətrafında yerləşən bütün strateji yüksəkliklər Azərbaycanın nəzarəti altındadır. Erməni komandir Ermənistan ordusunun təminatı ilə Azərbaycan hərbçilərinin təminatını da müqayisə edib. O vurğulayıb ki, əgər Ermənistan ordusunun mövqelərinə ərzaq piyada daşınılırsa, Azərbaycan tərəfində vəziyyət tam əksinədir. Onlar mövqelərə aparan yolları tez bir müddətdə bərpa ediblər. Elə keyfiyyətli yollar salıblar ki, hətta mülki əhalinin istifadə etdiyi minik avtomobilləri ilə də o dağların arasından sürətlə keçmək mümkündür. Onlar əskərlərini düşünüb səngər qazırlar. Müdafiə üçün nəhəng həcmdə dəmir beton materiallardan istifadə edirlər. Qarışqa kimi işləyirlər, deyə komandir Qasparyan vurğulayıb. İranın ikinci böyük şəhəri Məşəddə hökumət əleyhinə nümayişlər zamanı dövlət qüvvələri tərəfindən yaxın məsafədən vurulan 17 yaşlı məktəblinin öldüyü bildirilir. Həkimlər Məşəd şəhərində təhlükəsizlik qüvvələri tərəfindən vurulan yeniyetməyə 1 metrdən az məsafədən atəş açıldığını bildiriblər. Məlumata görə 17 yaşlı Əbülfəzl adlı gənc Məhsa Əmininin ölümünə və korrupsiyaya etiraz etmək üçün oktyabrın 8-də nümayişə qatılıb. Etirazdan bir gün sonra Əbülfəzlin valideynlərinə zəng edilib ki, oğlunun cənazəsini polis bölməsindən götürsünlər. Yeniyetmənin dəfn mərasimində İran təhlükəsizlik qüvvələri iştirak edib və bəzi yas tutanlardan mərasimin videolarını telefonlarından silmələri istənilib. Xatırladaq ki, sentyabrın 16-sı 22 yaşlı Məhsa Əmininin İranda əxlaq polisi tərəfindən zorakılığa məruz qalması və bir neçə saatdan sonra xəstəxanada vəfat etməsi ölkədə ictimai-siyasi vəziyyəti gərginləşdirib. Bunun ardınca ölkədə kütləvi etirazlar və ixtişaşlar baş verib. Aksiyalar zamanı hüquq mühafizə orqanları əməkdaşları etirazçılara atəş açıb. Bugün səhər saatlarında Rusiya ordusunun Ukraynanın Xarkov şəhərini raket atəşinə tutması nəticəsində 6 dinç sakin yaralanıb. Bu barədə Ukraynanın Xarkov vilayəti hərbi administrasiyasının başçısı Aleksey Gubov bildirib. Onun sözlərinə görə, raket hücumu zamanı sənaye müəssisələrinin birində və yaşayış evində dağıntılar yaranıb. Hazırda dağıntının nəticəsinin aradan qaldırılması üçün aidiyyatı sahə xidmətinin əməkdaşları hadisə yerində işləyir. Qeyd olunub ki, Ukraynanın bir sıra vilayət və şəhərlərində, o cümlədən Kiyev, Dnepropetrovsk, Xarkov, Zaporojiyədə hava həyəcanı siqnalı elan olunub. Ukraynanın Zaporojiyə vilayəti hərbi administrasiyasının rəhbəri Aleksandr Staruxun sözlərinə görə, Zaporojiyə şəhərini Rusiya hərbçilərinin raket atəşinə tutması nəticəsində partlayış baş verib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.